Salam, hər vaxtınız xeyir olsun, hörmətli televiziya tamaşaçıları. Dünya televiziyasının efirində DTV aktual izləyirsiniz. Böyük məmnuniyyətlə bugünkü efirimizin qonağını sizə təqdim edirəm. Qonağımız 1-ci Qarabağ müharibəsinin veteranı, istifada olan polis polkovniki, hüquqşünas Şəmsəddin müəllim Əliyevdir. Şəmsəddin müəllim, xoş gördük sizi. Çox sağ olun. Hər vaxtınız xeyir olsun. Dünya televiziyasına xoş gəldiniz. Çox sağ olun, Allah sizi qorusun və dəvətinizə görə təşəkkür edirəm. Həm sizə, həm də bu televiziyanın rəhbərliyinə. Var olun. Söhbətimizə başlaya bilərik. Başlayaq. Şəmsəddin müəllim, artıq torpaqlarımız erməni işğalından azad olunub. İşğaldan azad olunmuş ərazilərimizdə 403 tarixi dini abidələrimiz erməni təcavüzünə məruz qalıb. Onlardan 67-si məscid, 144-ü məbəd, 192-si ziyarətgahdır. Müharibə bitdikdən sonra Azərbaycan Prezidenti Cənab İlham Əliyevin göstərişi ilə işğaldan azad olunmuş ərazilərə səfərlər təşkil olundu. Ölkəmizə gələn beynəlxalq jurnalistlər, beynəlxalq təşkilatların rəhbərləri, hərbi ataşələr və bir çox insanlar ərazilərə gedirdi və o ermənilərin törətdikləri vəhşilikləri öz gözləri ilə görürdü. İstərdim, düzdür, bu barədə biz çox danışmışıq, amma istərdim, bugün sizin də fikrinizi öyrənim. Bir hüquqşünas olaraq sizin fikriniz bizim üçün maraqlı olardı. Buyurun. Əslində, bütün bunların hamısı İlham Əliyevin dövlətin daxili və xarici siyasətinin canlı təzahürüdür. 44 günlük zəfərdən sonra Azərbaycanda akredit olunmuş diplomatların və diplomatik misiyada olan insanların işğal olunmuş ərazilərə səfəri erməni təcavüzündən yaranan o vandallığın bir növ müşahidəsi və onun təsdiqini tapmaqdan başqa bir şey deyildi. Bir daha bir dünya göstərdi ki, və dünyanın buradakı diplomatları da artıq düşündülər ki, doğrudan da ermənilər tamamilə nasist xislətə malik bir dövlətin vətəndaşlarıdır. Yəni, mən zaman-zaman ermənilərin bu xislətini Hitler almasının 41-45-ci illərdə 2-ci dünya müharibəsində bir az müqayisə etmişəm. Eyni ilə həmin Hitler Almaniyasının, Hitlerin o siyasətinin davamı, bir növ Azərbaycan millətinin dini etnik qrupun qismən və ya tamamilə məhv edilməsi siyasəti, necə ki, 2-ci dünya müharibəsində, məsələn, Varşavada bir şəhər vardı, 800 min yəhudi orada Hitler siyasətinin qurbanı olmuşdu. 800 min, bir nəfər qalmamışdı. Və eyni ilə sadəcə ermənilər özlərinin iradəsinə uyğun, iradəsinin asılı olmayan səbəblərə görə öz məqsədlərinə nail ola bilmədilər. Və İlham Əliyev dəfələrlə bütün beynəlxalq aləmdə, beynəlxalq tribunalara səsləndirib ki, bunların məqsədi Azərbaycanı, Azərbaycan xalqını qismən və ya tamamilə məhv etməkdir. Əgər doğrudan da bunlar Qarabağı istəyirdilərsə, 30 il ərzində Qarabağda bir tikinti getməyib. Bəli, bəli. Bunlar bir daşı bir daş üstə qoymuyublar. Bu kifayətdir. Heç nə etməyiblər. Bundan artıq nəsə danışmaq artıq da, yəni bütün dünya bəşəriyyət sustu. Və mən düşünürəm ki, burada bizim qardaş ölkənin Cumhurbaşqanı Rəcəb Təyyub Ərdoğanın da zamanında söylədiyi dünya 5 dövlətdən ibarət deyil. Yəni, bugünləri BMT-nin təhlükəsiz olan 5 daimi üzvünün və zaman-zaman təhlükəsiz olan 4 qətləməsinin icra olunmaması, qulaq ardına vurulmasının özü ermənilərə havadalı və dəstəkdən başqa bir şey deyildi. Bunun özü beynəlxalq aləmdə elə korrupsiya əlamətidir. Yəni, necə ola bilər ki, təhlükəsiz olan 4 qətləməsi olsun, amma uzun illər icra yönəlməsin. Səbəb nə idi? Və biz bu sualın cavabını uzun illə tapa bilmədik. Məsələn, deyək ki, Böyük Buşun zamanında Səddam Hüseyn küvvəti işğal etmişdi. Bir həftə vaxt verdilər ona. BMT-nin bir qətləməsi qəbul olundu və Səddam Hüseynə bir həftə vaxt verdilər ki, əgər bir həftə ərzində İraq qoşunları küvvətdən çəkilməsə, artıq koalisiya, Amerika, İngiliz, Fransa, koalisiya ordusu yaranmışdı biz, yəni sizinlə başqa davranacaq həftə tamam oldu. 24 saat ərzində koalisiya heç bir itki vermədən BMT-nin təhlükəsiz şurasının o qətləməsini icra etdilər. Və qoşunlar oradan rədd olub getdi. Amma 4 qətləmə oldu. 4 qətləmə uzun illər icra yönəlmədi. Və bəli, mən də düşünürəm ki, doğrudan da təhlükəsiz şurasının 5 daimi üzvü,
Yani bunlar uzun iller daimi üzde olabilmezler. Değişilmelidir. Artık zaman değişirse ne üzüle değişilmesin? Ve bugünler o tehlike şurasının daimi üzülen biri Ukrayna'yı işgal etmek istiyor. Bu ne derece akla batandı. Bütünlükte dünyada, beynəlxalq aləmdə sülhün təhlükəsizliyi üçün böyük təhlükə var. Və mən düşünürəm ki, Azərbaycan tərəfinə deyən maddi və mənəvi ziyanın ödənilməsi və kifayət qədər bizim hələ təkcə 2-ci Qarabağ müharibəsində 4000-ə yaxın şəhidlərin olması, bütün bunlara əlahiddə bir beynəlxalq məhkəmə, hərbi tribunal təsis olunmalıdır, mütləq mənada. Bir, ikinci dünya müharibəsindən sonra qısa zaman ərzində Nürnberg prosesi baş verdi. Qısa zaman ərzində. Və orada 20-yə qədər olan nazist generalları elam olundular. Hitler intihara getmişdi. Və orada ifadələrdə ola göstərdilər ki, bizi buna sövq edən Hitler oldu. Onun siyasəti oldu. Biz onun siyasətin qurbanı olduq. Və bugünə qədər Hitler Almaniyası, yəni yeni Almaniyadır, Hitleri lənət deyirlər. Onun dünyada analoqu olmayan hərəkətlərinə görə niyə ermənilərə qarşı günləri bir ədalətli hərbi tribunal, beynəlxalq hərbi tribunal yaradılmır, təsis olunmur? Nə üçün? Təbii, bizim prokurorluq orqanları, hüquq-mühafizə orqanları, milli məhz dəfələrlə bununla bağlı beynəlxalq təşkilatlara artıq müraciətlər ünvanlanıb. Mən düşünürəm ki, bu məsələ mütləq mənə həllini tapacaq və həm deyək ki, bircə Xocalı soyqırımı kifayət edir bunları hərbi tribunala vermək üçün və genosid cinayətinin əlamətlərini təsdiq etmək üçün kifayət edir. Ondan sonra Kəlbəcər, ondan sonra Laçın, digər rayonlarda bunların analoqu olmayan amansızlıqları və hətta bunların ədibləri də dırnaq arası bu hadisələri əsər kimi qələmə aldılar. Qəhrəmanları dünya tanıtdırmaq istədilər. Azərbaycan xanımının, Azərbaycan xanımının övladının bir yerdə divara mıxlayıb, onlara amansız rəftarlarına zor ibaların ağız dolusu İzbeysdə qəzetinə danışırdı. Nəinki qəzetə, bununla bağlı kitab yazıb? Bəli, bəli. Ona görə düşünürəm ki, biz bu istiqamətdə çox fəal, prinsipal mövqü nümayiş etdirməliyik. Həm maddi mənəvi ziyanın ödənilməsi, həm də bu cinayətkarların, beynəlxalq cinayətkarlarının Kaçaryan, Sarkisyan və Paşinyanın cinayət məhkəməsinə cəlb olunması, həm də Qondarma Dağlı Qarabağ Respublikasının prezidentinin mütləq mənədə beynəlxalq cinayət məhkəməsinə cəlb olunmasının vaxtı çatıb. Bəlkə də hələ gecikirik biz. Və bunun üzərində mən çox dayanmaq istəmirəm. Bu sahədə işlər gedir. Hər bir xırda fakta görə cinayət faktı baş prokuror tərəfindən təqib olunur, başlanılır. Və düşünürəm ki, yaxın zamanda biz bunun bəhrəsini də görəcəyik. Növbəti sualım, Azərbaycan-Ermənistan münasibətləri bugünün reallıqları nə deyir? Çox sağ olun, çox ciddi məsələ deyir. Azərbaycan 44 günü zəfər qələbəsindən sonra həmişə beynəlxalq hüququn 10 prinsipinə sadəqət nümayiş etdirib. Yəni, bilirsiniz, mən sadəcə izləyicilər üçün deyim ki, beynəlxalq hüququnun 10 prinsipi var, 7 prinsip beynəlxalq hüquq təhsil olunandan yarandı, amma 1975-ci ildə Helsinki Assambleyasının yekun aktı 3 prinsipdə əlavə etdi. Daha çox Ermənistan tərəfindən pozulan 10 prinsipdən biri beynəlxalq öhdəlikləri vicdanla yerinə yetirmək hər bir dövlətin borcu və vəzifəsidir. İkincisi, silahla hədələməmək və silah tətbiq etməmək. Dövlətin daxil işlərinə qarışma, süverenliyi pozma və iləxir. Ermənistan tərəfi faktik olaraq 30 ildən çoxdur ki, beynəlxalq hüququn bu iki prinsipini dünya ictimaiyyətinin gözü qarşısında pozur. Amma onu dur deyən yoxdur. Adicə deyək ki, Soçi razılaşması, hətta biraz da uzağa gəlsək 1994-cü ildə Bişkek protokolu, yəni sənədlərin heç birinə əməl olunmadı. Düzdür, o protokol hüquq sənəd sayılmırdı. Amma tərəflər arasında imzalanmışdı. Orada hətta Azərbaycan tərəfi orada müəyyən dəyişikliklər etmişdi. Məsələn, orada yazmışlar ki, ərazilərin zəbt olunması, bizim tərəf zəbt olunması sözünü işğal olunması sözü ilə əvəz etmişdi.
Zəhb başqa, amma işğal başqa tamamilə. Və təbii ki, burada Azərbaycan tərəfi yenə o protokola sədaqət nümayiş etdirə bildi, amma hər gün atəşkəs, hər gün atəşkəs və nəhayət sentyabrın 27-sində yenə bunların fəallığı və Azərbaycanın qarşı cavabı və 44 gündə təbii ki, qələbə ilə başa çatması. Əgər Azərbaycan tərəfi onların hər dəfə atəşkəsi pozmaları əks hücum əməliyyatına apardı. Tamamilə və doğrudur. Onlar layiqli cavablarını da aldılar. Amma və biz doğrudan da gözlədik ki, nə varsa beynəlxalq aləm, deyək ki, bu BMT-nin subyekti olan dövlətlər, Təhlükəsizlik Şurasının daimi üzvləri buna bir reaksiya verəcəklər. Yəni, analoqu olmayan bir haldır. Və təbii ki, yəni deyək ki, münaqişənin həlli üçün təsis olunan ATƏT ümumiyyətlə kənarda qaldı bu məsələdə. Və zaman-zaman bizə yalan vədlər verdi. Zaman-zaman yalan vədlər verdi. Yəni, bu beynəlxalq aləminə müstəsnə həyasızlıqdan başqa bir şey deyildi. Və həm də beynəlxalq normalara müstəsnə açıqcasına açıq hörmətsizlikdir bu. Şəmsəddin müəllim, biz zəfər çalmış, zəfər qazanmış bir xalqıq, dövlətik. Artıq bunu bütün dünya bilir, dünya gördü, bizim birliyimizdən danışdı, bizim qələbəmizdən danışdı, ordumuzun gücündən danışdı, liderimizin apardığı siyasətdən danışdı. Ermənistanı dəfələrlə biz sülhə çağırdıq. Niyə Ermənistan sülhü istəmir? Niyə? Səbəb nədir? Çox yaxşı sualdır bu, amma qoy biraz haşa çıxım. Mən düşünürəm ki, İlham Əliyevin 44 gün ərzində dünyanın məşhur televiziyalarına verdiyi o məşhur müsahibələrin provokasyon suallara cavabı dünya bir daha göstərdi ki, Azərbaycanın doğrudan da çox güclü bir lideri var. Xarizmatik qabiliyyətə malik bir lider. Hətta dünya liderlərinə görk olacaq bunun cavabları hamını heyran etdi. Hətta o peşəkar jurnalistlər də matmiyyətə qaldılar ki, kiçik bir dövlətin belə dünyanı idarə edə biləcək bir lideri var. Bu bir qısqanlıq yaratdı bütün dünyada. Və təbii ki, bundan sonra mən deyərdim ki, Ermənistan tərəfi sanki boks ringində nakdan oldu. Və partir vəziyyətinə gətirildi. Bugün də həmin o vəziyyətdədir. Amma sülh niyə istəmir? Əgər Ermənistan sülhə razılıq verərsə, kifayət qədər bizim qaçqınlarımızın öz ərazilərinə, atababa yurdlarına qayıtması reallaşır. Deyək ki, 30-40 min qaçqının 10 ildən sonra 50-60-70 min olması. Bu ciddi faktorlardır. Və orada cüzü tutalım ki, 10 min, 12 min ermənilərin də keçmiş, yəni Azərbaycan vətəndaşını olmaq istəyənlər yaşasalar, onlar tutalım 10 ildə olsun 15 min. Amma onlar da orada çox duruş gətirə bilməyəcəklər. Bu aksiomadır. Bunu sübut etməyə ehtiyacı yoxdur ki. Bunlar Ermənistan və Paşiyanın ətrafı çox düzgün başa düşürlər ki, ölkənin prezidenti İlham Əliyev nə qədər beynəlxalq aləmə vurğulasa da ki, ermənilər də gəlib birgə yaşasınlar, bizim vətəndaşımız qəbul etsinlər və hüquq azadlıqları baxımından bərabər bir yerdə yaşayacaqlar. Amma bunlar başlarına vururlar ki, bu mümkün olan hal deyil. Ermənilərlə, Azərbaycanlılarla bir daha uzun müddət yaşaya bilməyəcəklər. Və ona qədər bunlar istəmirlər, uzadırlar. Sülhə imza atmırlar. Çünki sülh şəraitini yaşamaq istəmirlər. Əgər onlar sülh şəraitini yaşamaq istəsələr, onlar bizimlə birgə yaşaya bilərlər. Onlara sərf eləmir. Ermənilərə sərf eləmir sülh şəraitini yaşamaq. Bəlkə siparatçılara sərf eləmir. Yox, orada siyasi liderlərə, siyasi hakimiyyə, xalq təbii ki, Azərbaycanı bir yerdə yaşamaq istəyər. Çünki Ermənistanın özü də, yəni belə deyək ki, erməni xalqı da sakit həyat istəyir. Tamamilə doğrudur. Amma xalqın içərisində olan, daha doğrusu, hakimiyyətdə, istər müxalif olsun, istər iqtidar olsun, elə insanlar var, elə qruplar var ki, onlar bunu istəmirlər. Bizim prezidentimiz dəfələrlə bunu bəyan edib. Bu, erməni xalqının istəyi deyil. Bu, hakimiyyətdə olan müəyyən qrup siyasi liderlərin canfəşanlığıdır. Sülh istəmirlər, sərhədlərin delimitasiyasına razı deyirlər, minyaların təmizləmə xəritəsini vermirlər. Fikir verirsiniz, nə qədər əmmala yaradılır. Xəritələri niyə vermirlər? Çünki köçmə məsələsi var. Və zaman-zaman biz yenə öz humanistliyimi dünyaya nümayiş etdirmişik. Deyək ki, terrorizm halları baş verdi, biz onları ifşa etdik. O terör qruplarını tutduq, amma yola saldıq Ermənistana. Onlar həmin o terör qruplarına bağlı cinayət işinə başladılar. Fikir verirsiniz, biz
göndərəndə, dəyişəndə xəritə ilə dəyişdik. Amma xəritəni yanlış verdilər. Yəni, bunların ümumiyyətlə bu məsələ selektiv yanaşmasının özü onların xislətindən xəbər verir. Biz yenə suruq. Fikir deyirsiniz, İlham Əliyev dəfələrlə harada olursa olsun, Soçi'da kifayət qədər açıq şəkildə yeni öz mövqeyimizi nümayiş etdirdik. Və deyək ki, qarşı Avropa Şurasında, Avropa ölkələrində həmişə İlham Əliyevin dediyi o təkliflər bunların ürəyincə olub. Bu həm də humanist, hüquqi bir dövlətin, humanist bir liderin təklifidir. Və çox şövqdən. Artıq Avropa İttifaqda, Avropa ölkələrdə sülh istəyirlər. Çünki hamının Cənubi Qafqazda bir marağı var. Bəli, bu regionda bu təhlükəsin təmin olunmaması, yenə deyirəm, artıq müharibə bitir. Bəli, sülhün təhlükəsində təminat vermir. Əgər bu münaqişə, bu ocaq sönməyibsə, beynəlxalq aləmdə sülhün təhlükəsinin kifayət qədər çox ciddi təhlükələr var. Bu baxımdan deyək ki, razı olmayan dövlətlər də var ki, hələ ki, sülh olmasın. Belə sözdə danışırlar, amma əməldə bir şey görmürlər. İlham Əliyev də dəfələrlə vurgulub ki, ümumiyyətlə bu məsələ selektiv yanaşma var. Və nə etməyə lazımdır məsələsi də durur ortalıqda. Amma bugünləri deyək ki, Rusiya üçün bölgədə sülh olması arzu olunan deyil. Rusiya bunu istəmir. İran istəmir. Ermənistanın bugünləri Türklə, Azərbaycanla münasibətində sərhədlərin açılmasında, deyək ki, aviareyslərin təmin olunmasında baxır, görürlər ki, mümkün olası hal deyil. Türkiyə, baxmaq, iki tərəfli görüş zamanı bu vədlərə bir növ razılıq verilib, amma Azərbaycan razılığı olmasa, bu məsələ öz həllini tapmayacaq. Bugün Azərbaycan regionda söz sahibidir. Bəli, bəli. Və Cənab Prezident də dəfələrlə çıxışında söyləyib ki, biz nə lazımdır edəcəyik? Yəni, Qarabağımızı yenidən quracaq, məcburi köçkünlər yenidən, onlar öz ellərini, Atababa yurduna qayıdacaqlar. Biz öz işimizlə məşğuluq, biz müharibə istəmirik, biz sülhün tərəfindəyik, amma dəmir yumruq yerindədir. Hələ, tamamilə doğrudur. Bizim buna kifayət imkanlarımız var. Amma Ermənistan tərəfi də bunu anlayır. Hətta onun havadarlığı olan ölkələr də bunu anlayır. Və niyə Zəngəzur dəhlizinin açılmasına bağlı bizim elə dini bir, qanı bir, Allahı bir, kitabı bir, qonşu dövlət İran da görürsünüz, hədiyan ifadələr işlədir Azərbaycanla bağlı. Niyə razı deyirlər? Mən istərdim Paşinyanla bağlı sual verim. Paşinyan tez-tez fikirlərini dəyişir. Bugün bir fikir söylür, sabah isə tamamilə başqa bir açıqlama verir. Səbəb nədir? Çünki Paşinyan sonrasının tərbiyəsini görüb və onun yetişdiyi, ərsə gətirdiyi, dipçəkdə böyüyən bir siyasi liderdir. Onun özünün mövqeyi yoxdur. O, Azərbaycanla bağlı, sərhədlərin delimitasiyası, demarkasiyasıyla bağlı və digər məsələlərin həlli ilə bağlı mütləq mənada məsləhətləşməsə, bir masa arxasına gəlib öz fikrini ifadə etə bilən liderlər xas bir qabiliyyəti yoxdur. Təsəvvür edin ki, Qurban Bayramı mərhələsində heç vaxt olmadığı tərzdə Paşinyan Ərdoğana zəng vurdu. Telefon zəngi vurdu. Qurban Bayramına təbrik etdi. Və təbii ki, Ərdoğan da onu qarşıda gözlənilən bir bayramla təbrik etdi onu. Orada başqa məsələ toxunmadı. Amma burada siyasi pərdə arxasında başqa şeylər var idi. Yəni, Paşinyan görür ki, burada Azərbaycanla münasibətdə Türkiyə ümumiyyətlə regionda sülhün bərfası, ümumiyyətlə təhlükəsinin təmin olunması yeganə söz sahibi Ərdoğandır. Fikir verin, Ukraynanın məsələsində o taxılın maniyyəsiz daşınması da yenə lideri, favoriti Türkiyə dövləti edir, Ərdoğan edir. Bu baxımdan düşündüm ki, Ərdoğanın Rusiya və İranla müəyyən layihələrin icrasına rəvaz verilməsi, deyək ki, Rusiya tərəfi kənd təsərrüfatına bağlı, hərbi qüdrətin möhkəmlədilməsinə bağlı layihələrin həyata keçirilməsi, İran isə deyək ki, qazla bağlı layihələrin icra yönülməsinə bağlı çalışırlar. Sonra orada mehri və qaçıran bir tunelin tikintisi, bu İran üçün də çox vacib məsələdir. Bu baxımdan düşünürəm ki,
Mesela bir daha bu subut edir ki, Paşinyan özü öz bölgəsində söz sahibinə malik deyil. Həm də onun ətrafında olan müxalifət qüvvələri də bugünləri Paşinyanın yəni müqəvva kimi öz vəsin icrasını dəfələrlə Paşinyan özü də bilmir daxili auditoriya işləsin, yoxsa xarici auditoriya işləsin. Şəmsəddin müəllim, təşəkkür edirəm. Sonda bir-iki kəlmə də istərdim böyük qayıdışla bağlı sizin fikirlərinizi eşidim. Ağalı kəndinə 41 ailəmiz, Zəngilan Ağalı kəndinə 41 ailəmiz köç etdi. Şükürlər olsun bugünə. Şükürlər olsun, bu Allahın bizə bəxş etdiyi gözəl bir gündür və mən düşünürəm ki, Azərbaycanı istəyən 120 dövlətin tərkibində olduğu qoşulmama hərəkatının bizə deyək ki, məhəbbəti, sevgisi olan bir sıra ölkələr də bunu təqdir etdilər və bizim dövlətin başını təbrik etdilər. Bu başlanğızdır, yəni bunun partiyası, davamı gözlənilir və bu şəkildə inşallah yaxın aylarda, yaxın illərdə biz bütövlükdə öz ərazilərimizə tam köçə bilərik və öz ritmik iş ahəngimizi davam etdirib və firavan həyatımızı da yaşayacaq. Bəli, bu Azərbaycanın oğludur. Sadəcə, üzr istəyirəm, Könül xanım, yenə deyirəm, Azərbaycan dövləti həm özünün xarici funksiyasını, həm öz daxili funksiyasını, həm konstitusiyasının 12-ci maddəsində etibar edilən Azərbaycan dövlətinin ali məqsədi Azərbaycan xalqının, yəni vətəndaşın hüquq və azadlıqlarını və onun layiqli həyat səviyyəsini təmin etməkdir. Bu, ali məqsəd Azərbaycan xalqının iradəsini ifadə edir. Və düşünürəm ki, dövlət başçısı da bu mənada bu istiqamətdə çox böyük iş görür və təqdir olunmalıdır. İnşallah biz bunu da bəhrəsini görəcəyik. Çox sağ olun, Şəmsəddin müəllim. Təşəkkür edirəm. Bəli, böyük qayıdış. Bu, Azərbaycanın uğurudur, bu, Azərbaycanın lideri. Ali Başkomandan İlham Əliyevin apardığı siyasətin uğurudur. Allah qorusun. Allah qorusun. Təşəkkür edirəm. Sağ olun, sağ olun. Hörmətli televiziya tamaşaçıları, qeyd etmək istərdim ki, bugün DTV Aktual'ın qonağı, 1-ci Qarabağ müharibəsinin veteranı, istifada olan polis polkovniki, hüquqşünas Şəmsəddin müəllim Əliyev idi. Bir daha sizə təşəkkür edirəm. Siz var olun. Bizə ayrılan efir vaxtımız sona çatdı. Dünya televiziyasının efirində DTV Aktual'ı izlədiniz. Diqqətinizə görə təşəkkür edirik. Sağ olun.